Salam əziz şagirdlər. Ona qədər sayma mövzusu üçün nəzərdə tutulmuş ev tapşırığının izahına başlayaq. Əziz şagirdlər, gəlin birinci sual ilə tanışılaq. Buraxılmış ədədləri müəyyən edin. 1, 2, 3, daha sonra 4, 5, 6, 7. Hansı ədəd gələcək? Doğrudur. 8, 9 və 10. Əşyaların sayını müəyyən edin və uyğun olan ədədi dairəyə alın. Gəlin əziz şagirdlər, birinci xanaya baxaq. İlk öncə biz xanadakı əşyaların sayını tapmalıyıq. Birinci xanada bizdə 1, 2 və 3 kitab. Gəlin indi isə 3 ədədini tapaq. Bu bizdə 5 ədədidir, bu bizdə 3 ədədidir, bu isə 9 ədədidir. Deməli, 3 ədəd budur. Keçək digər xanaya. Yenə əşyaların sayını tapmalıyıq. 1 və 2. Gəlin indi isə 2 ədədini tapaq. Bu 0, bu 1, bu isə 2-dir. Deməli, bu xanada 2 ədəd çanta var. Eyni rəngdə olan ulduzları sayın. Hər birindən neçə dənədir? Gəlin baxaq. Eyni rəngdə olan ulduzları saymalıyıq. Gördüyünüz sırada yaşıl və qırmızı rəngli ulduzlar var. Gəlin əvvəlcə yaşıl rəngli ulduzları sayaq. 1, 2, 3, 4, 5, 6 və 7. 7 ədəd yaşıl ulduz. 7 ədədini burada yazaq. Keçək qırmızı ulduzları sayaq. 1, 2 və 3. Deməli, 3 ədəd qırmızı rəngli ulduz var. Əhsən sizə.